Değerli izleyiciler, bugün yine seyahatimiz devam ediyor. Avtomerika şirketi olarak Almanya'dan aldığımız avtomobili sürerek getiririk. Müşterimiz özü de bizden gelir. Biz hal-hazırda Türkiye'deyiz. Bir yüngül çekiliş edeyim, siz de bakarsınız. Bu maşını Almanya'dan aldık. Değerli müşterimiz de müşbik kardeşimiz. Özü de bizle seyahat edildi. Bakın, indi hal-hazırda Türkiye'deyiz. Müşbik necədir? Avtomobil xoşuna geldi bizim Allah şirkətlə bağlı. Allah, sizin o Avtomerika şirkətindən çox razıyım. Dəfələrlə sizdən maşınlar almışıq, hamısından razı qalmışıq. İndi də özüm üçün bir maşın götürdüm. Gəldik, Elçin qardaşımla səyahət elədim. Elçin müəllim bəni hər yeri gəzdirdim də gəlmişik Samsunqa. Belə dağların döşlərinə belə gəzirik, gəlirik. Hər şey əla, hər şey yüksək səviyyədə. Maşından da çox razıyam. Çok sağ ol, teşekkür. Teşekkür. Allah size de kısmet eylesin. Siz de gelin, Elçin müəllimdən maşın gelin. Avtomerika şirkətindən. Ben çok razıyam, siz de razı kalarsınız. Çok sağ ol. Bizim de çalıştığımız odur ki, siz razı kalasınız. Değerli müştərilərimiz hamısı razı kalsın. Buyurun, bakın, bu avtomobili sürerek gelmişik. Müştərimiz özü de bizimle beraber Almanya'ya seyahat elədi. Təbii ki, onun viza işlerini zaten təşkil elədik. Bizlə beraber seyahat elədi. Avtomobili yerində biz baxdıq, yoxladıq. Müştərimiz özü də baxdı, bəyəndi. Yəni buna bu avtomobil lazımdır deyə biz də yoxladıq. 2015-ci ilin avtomobilidir. Aldıq. Hal-hazırda elə bu avtomobillə də seyahat edəyəyə müştərimiz özü də bizlə beraber geri dönüş etdik. Azərbaycan istiqamətində ölkələrin hamısını gezə-gezə müştərimizin istəyi ilə gezə-gezə gəlmişik. Hazırda Türkiyədəyik. Bir gün sonra Gürcüstan üzərindən Azərbaycana doğru hərəkət edirik. Bir gün sonra çatarıq Gürcüstana. Hal-hazırda Samsunqa 150 km təxminən qalmış hissədəyik, məsafədəyik. Burada da bunların bir gözəl park plasıdır. Dağların ətəyində balaca bir bulaqları da var. Döndük, bir balaca istirahat elədik. Yolculuğumuz sonra devam edəcək. Baxın, sizlərə də istəsəniz bizə müraciət edə bilərsiniz. Avtomobildə az saytindən. Orada əlaqələrimiz var, ofisə yaxınlaşa bilərsiniz, ofis ünvanımız hamısı var. Müşbik qardaşımızın avtomobili xeyirli olsun, biz də xeyir duası vermişik. Sizlər də müraciət edə bilərsiniz. Bizə istənilən vaxtı yazılı və yaxud zənglə və yaxud ofisə yaxınlaşmaqla müraciət edə bilərsiniz. Biz sizi xidmət göstərməkdən məmnun olarıq. Hansı avtomobili sifariş eləmək istəsəz, Amerikadan, Koreyadan, Almaniyadan və Avropanın digər ölkələrindən alınmasında, yoxlanmasında, çatdırılmasında, hamısında sizə yaxından köməkdarlıq edəcəyik. Buyurub sizdə bizə müraciət eləməyiniz qalır. Görək bu qardaşımız bizə nə satır, nə təqdim edir, nə satır bu qardaş bizə? Bu qardaş da burada islah mendildi, nə bilim, belə maşın üçün. Falan ya. Hər şey var. Güzel, ürünlər var abi. Güzel. Azərbaycana ürək sözünüz adın yoxdur, deyər bilərsən. Qardaş ülkəmizə salamlar, saygılar. Çox sağ ol, teşekkür, teşekkür. İki devlet, tek millet. Elədir ki var, elədir ki var. Məhəbbət də öz üçün burada rəhməti oxuyur. Avtomobildə özümüzün yol boyu xala demlikimiz var, sərin sulardan istifadə etmək üçün qoymuşuq.
Buyurun baha. Siz de bizlerle gelseniz belə bir istirahat eləyə gəlib gəzib qayıda bilərsiniz. Gəlməsəz də olar, gəlməsəz də biz avtomobili özümüz yoxlatdırıb tam sağlam şəkildə sizlərə çatdıra bilirik. Beləliklə sizə qısa bir olsa da bir video təqdim elədim YouTube səhifəmizdə. Onu da deyim ki, bizim saytda, Avtoamerika AZ saytında bütün səhifələrimiz var. YouTube səhifəmiz, Instagram, Facebook səhifəmiz. Onlarda da baxa bilərsiniz videolarımıza və yaxud da hansı avtomobili necə yoxlayıb, necə alıb, necə çatdırılması haqqında məlumatlarımız var. İnşallah sizləri gözləyirik, bizə müraciət edərsiniz. Bizim də yolculuğumuz davam edir. Hələlik bu videonu yekunlaşdırım. Böyük məmnuniyyətlə qul xidmətinizdəyik.